Hörmətli həmkarlar, bugün yaz sessiyasının son iclasıdır. Konstitusiyanın 88-ci maddəsinin 2-ci hissəsinə uyğun olaraq 80 deputat növbədən kənar sessiyanın çağırılması üçün mənə müraciət edib və iyun ayında bizim növbədən kənar sessiyamız olacaq. Beləliklə, hörmətli həmkarlar, Milli Məclis yaz sessiyasını uğurla başa çatdırır. Bununla əlaqədar mən sizə səmərəli iş üçün hamınıza təşəkkür edirəm və Milli Məclisin yaz sessiyasını bağlı elan edirəm.